Hamiləliyin təqibi hansı həftədən başlayır və nə cür aparılmalıdır? Hamiləliyin təqibi hamilə olduğunuzu bildiyiniz andan başlamalıdır. Yəni, hamiləliyin 5-ci, 6-cı həftəsindən etibarən. Əgər hamiləliyiniz artıq təyin etmişsiniz ki, test müsbət göstərib, mütləq şəkildə sizin hamiləliyinizi izləyəcək ginekoloqa artıq müraciət etmək vaxtınızdır. Nəyə görə? Ona görə ki, artıq döl kisəsini uşaqlıqda görmə zamanıdır. Bu zamanı keçirtmək olmaz. Bu zaman nəyə görə vacibdir? Uşaqlıq daxilində inkişaf edən hamiləlikdir, yoxsa uşaqlıqdan kənar ektopik bir hamiləlikdir. Bunu zamanında bilmək, araşdırmaq və ektopik hamiləliyin müalicəsini zamanında aparmaq üçündür. Müraciət etdiniz 5-6-cı həftədə, döl kisəsini uşaqlıq daxilində gördük və çox arxain olduq ki, bu uşaqlıq daxilində inkişaf edən hamiləlikdir. Sonrakı təqibimiz nə cür aparılacaq? Burada mütləq vaxtı keçirməyən müayinələrimiz var, təqib günlərimiz var və digər təqib vaxtlarımız var, onları indi başa salacağım. Hamiləliyin 12-ci həftəsi, 22-ci həftəsi və 32-ci həftəsindəki olan müayinələr çox vacib, qaçınılmaz bir müayinələrdir. 12-ci həftədə embriyonun baş quyruq ölçüsünə əsasən dəqiq həftəsi təyin olunur, bu bir. İkinci məsələ, Down, Edwards, Patau sindromları xromozom trisomiyalardır, xromozomal xəstəliklərdir. Bunların təyini üçün ən ideal vaxt 12-ci həftədir və bu zaman biz dölün ənsə qalınlığını və burun sümüyün kökünü ölçməklə, ikili test qanda verməklə biz embriyonun sağlam və ya xəstə olduğu, xüsusən də sadaladığım Down, Edwards, Patau sindromlu olduğunu təyin edə bilirik. Əgər embriyon xəstə embriyondursa, hamiləliyi uzatmağa gərək yoxdur, sonlandırılmalıdır. Əgər embriyon sağlamdırsa, biz ürək rahatçılığına növbəti aylara keçid veririk. Növbəti gəliş 17-ci həftədədir. Bu həftə antenatal screening həftəsidir, yəni ultrasəs müayinəsi ilə döldə iri qüsurların görünə biləcək iri qüsurları təyin edirik və dölün sağlam olduğuna arxain oluruq. İkinci qaçınılmaz gəliş 22-23-cü həftədir. 22-23-cü həftədə dölün Doppler müayinəsi aparılır. Yəni, dölün daxili orqanlarının morfoloji uzisi, daxili orqanların bir-bir tək-tək detaylı ultrasəs müayinəsi yoxlanılması və həmçinin də damarlarda qanın axın sürəti mütləq şəkildə yoxlanılır. Əgər damarlarda qanın axın sürətində bir problemlər varsa, zamanında 22-ci, 23-cü həftədə aşkarlanmalı və müvafiq müalicələr qan durulaşdıran, qan sulandıran preparatlar təyin edilməlidir ki, növbəti irəli həftələrdə hamiləliyin ciddi patologiyaları ilə biz üzləşməyik. Burada xüsusən preeklampsiyalar, inkişaf ləngimələri və antenatal ölümlərdən söhbət gedir. Növbəti gəliş 22-ci həftədən sonra təqribən 27-28-ci həftələrə təsadüf edir ki, bu həftələrdə yenə də rutin yoxlanır və NST müayinəsi, yəni kardiotokografik cihazla həm uşaqlığın tonusu, həmçinin də uşaqlıq dölün ürək döyüntüləri 15-20 dəqiqə müddətində yoxlanılır, ölçülür və normal inkişafı, normal gedişi təyin etmək üçün çox vacibdir. Növbəti üçüncü qaçınılmaz bir gəliş 32-ci, 33-cü həftəsindəki olan müayinədir. 32-33-cü həftədə artıq dölün gəlişi, aşağı segment formalaşır və dölün gəlişi təyin olunur. Artıq biz döl hansı hissəsi ilə gəlir, hamiləlik təbii üsulla sonlana bilər və ya keysəriyyə əməliyyatına gediş şansımız çoxdur. Bunu artıq 32 həftədən biz təyin edə bilirik. Və növbəti gəlişimiz 36-37-ci həftədir ki, burada artıq biz daxili müayinə aparırıq xəstələrdə, hamilələrdə və artıq dəqiq olaraq təbii doğma göstərişləri təyin etmiş oluruq.